Sen tezliklə gedəcəksən. Hə, necə belə? Mən də özündən apar. Apar da nə olar? Heç bilirsən hara gedirəm. Yox. İndi mən tamam ayrı adamam. Görürəm. Zarafatsız. Heç bilirsən niyə? Yox. Sənə görə. Hə, mən çox dəyişmişəm. İnanmırsan? Əvvəllər mən hamının sözünə qulaq asardım. İndi bəs. İndi bircə sənin. Elə niyə? Çünki sevirəm səni, hə. Oradan ağlına gəldi. Çünki həmişə sənin barədə fikirləşirəm. Seni benden koparacak bu son vida, bu son vida, bu son vida, bu son görüş. Yalvarırım gelme sabah, ayrılığın olup agah, işledecek büyük günah. Bu son vida, bu son görüş. Gedirdinsə sözüm yox. Heç olmasa mənlə bir quruca xudafizləşəydi. Ya bir qırıq kağız qoyaydı. Sağlıqla qal, bağışla, mən özgəsini istəyirəm. Nə böyüşdü ki? Nə sənin dalınca ağlayandım, nə də tutub səni zorla saxlayan. Bilirəm. Çox yaxşı. Onda bəs niyə demişdin ki, məndən qorxursan? Qorxub eləmirdim. Görmək istəmirdim, bəs. Niyə? Elə bil. Bəlkə zəhmət də olsa məni başa salasan. Nəyə görə? Haçansa məni sevirdin axı. Elə şey olmayıb. Olmayıb. Onda bəs mənə dediyin o sözlər nədir? Sənə heç nə deməmişim. Səndə vicdan var. Yox, Niyə mənlə bu cür danışırsan? mən getməliyəm. Dayan. Gecikirəm axı. Səncə danışmağımız artıqdır? Hə, Eləsə get, saxlamıram. Çekecek, derdin kaddimi yiyecek, elimi elinden kesecek. Bu son veda, bu son veda, bu son veda. Sən ilanmırsan. İlan. Deməli aldatmısan məni həmişə. hə, Niyə görə? ürəyim istəyirdi. Sənə xalçaldırsan məni. Yoxsa bilə-bilə eləyirsən. Bəs sən mənə alçaltmırdın. Elə gözləyirdin ki, haçan rədd olub gedəcəm evindən. Düz demirsən Dilka, düz demirsən. Məni gizlədirdin, qonşulardan da utanırdın. Bəs necə yaraşmırdım axı sənə? Tərbiyəm yox, savadım yox, ata-anasız. Mən elə şey deməmişim. Deməsən də aydındır. Əl çək məndən, əl çək. Nifrət edirəm sənə. Dayan Vika. Nəyə deyirsən and içib? Sən xoşuma gəlirsən, tez-tez yadıma düşürsən. Bu görüşümüz də əslində təsadüfi deyil. Mən də təkəm. Gəl bir yerdə olaq. Axı deyirdin sevirsən məni. Bu son veda, bu son görüş.